UEFA Avropa Liqasında mübarizə aparacaq Ağdamın Qarabağ klubunun qrup mərhələsində rəqibləri bugün müəyyənləşəcək. Köhlən atlar püş atmaya ikinci səbətdən qatılacaq. Təmsilçimizin UEFA Avropa Liqasının qrup mərhələsinə vəsqə qazanması kluba ilkin mərhələdə 3 milyon 630 min avro qazandırıb. Bu il turnirin ümumi mükafat fondu isə 465 milyon avro təşkil edəcək. Avropa Liqasında çıxış edəcək Qarabağ klubu qrup oyunlarında hər qələbəyə görə 630 min avro, heçiciyə görə isə 210 min avro gəlir əldə edəcək. Əgər Ağdam təmsilçisi qrupu birinci olmağı bacararsa, əlavə 1 milyon 100 min avro, ikinci olarsa isə 500 min avro qazanacaq. Playoff ödənişləri isə belədir. 16-da 1 finala vəsqə qazanarsa 500 min avro, 8-də 1 finala vəsqə qazanarsa 1 milyon 100 min avro, 4-də 1 finala vəsqə qazanarsa 1 milyon 500 min avro, əgər 2-də 1 finala vəsqə qazanarsa 2 milyon 400 min avro, finala vəsqə isə 4 milyon 500 min avro deməkdir. UEFA Avropa Liqasının qalibi əlavə 4 milyon avro gəlir əldə edəcək.